Son günlər havalar isti keçir. Ancaq yaz yağışlarının başlaması ilə bölgədə olan çaylarda suyun səviyyəsi arta və bu zaman ətrafda olan yaşayış məntəqələri təhlükə altında qala bilər. Bunun üçün şimal-qərb bölgəsində dağıdıcı gücə malik olan çaylarda qabaqlayıcı işlərə başlanılır. Şəki rayonu ərazisindən axan Dağlıq, Kiş, Şin və Zəyzit çaylarının mənzərəsi genişlənir. Daşqın təhlükəsi olan ərazilər bərkidilir. Sel sularının maneəsiz ötürülməsini təmin etmək məqsədi ilə 195 min kubmetr həcmdə təmizləmə işləri aparılıb. Şin çayının baş köynü kəndi istiqamətində bu il üçün 120 metr uzunluğunda daş beton mühafizə bəndi salınıb. Hələ də yaşayış məntəqələri üçün təhlükə yaradan Kiş və Şin çaylarında bəndlərin qurulmasına ehtiyac olduğundan artıq təhlükəli istiqamətlərə aidiyyəti qurumlar tərəfindən baxış keçirilərək rəy verilib. Ötən il bir neçə dəfə sel təhlükəsi ilə üzləşən Balakən rayonundan axan çaylarda da təhlükə hər an qaçılmazdır. Çayının sahilində yaşayan sakinlər əvvəllər bu çaya dəfələrlə sel gəlməsini və onların evlərinə, təsərrüfatlarına ziyan vurmasını bildiriblər. Yaşanmışdı, kəndin məsələn damı getmişdi, məhlə su ilə dolmuşdu, dağdan aşağı gələn çay daşmışdı, cəmatı incitmişdilər. Bunu sel çox olur, güclü olur, ona görə bunu hər il belə eləsək çox gözəl olardı. İndi çayda daş beton bənd tikilib, bundan başqa çayın məcrası dərinləşdirilərək suyun axını tənzimlənir. Suvarma sistemlərinin idarəsi tədbirlər planından biri də çaylarda sellərin qarşısını almaq məqsədi ilə məcra təmizləmə işləri və sahil bərkidilmə işlərinin görülməsidir. İdarəmizin balansında 21.158 paqonometr uzunluğunda bənd mövcuddur. Sahil bərkidilmə işləri çərçivəsində, məcra təmizləmə işləri çərçivəsində ayrı-ayrı çaylarda 81.000 kubmetr iş görülmüşdür. Bəndlərdə isə 150 paqonometr təmir işləri aparılmışdır. Xatırladaq ki, bir neçə il öncə Şəki rayonundan axan Kiş çayına sel gəlməsi nəticəsində Kiş körpüsü tamamilə dağılmışdı. Balakən rayonunda isə Dəli çayın daşması nəticəsində ətraf kəndlər su altında qalmışdı. Cabir Məmmədov, İlkin Akifoğlu, Səs TV, Balakən, Şəki.